Salam hörmətli izləyicilər, Universal Əmlak kanalından hər kəsi salamlayıram. Bir yeni bir layihə ilə üzrəyik. 20 sotun içində, ev, firma, əla bir variantdır hörmətli izləyicilər təqdim ediriksə. İndi hər yerdə olan geniş bir həyətdə qalmaması var. Burada gözünüzdə bir mangal yeri düzəldilmiş. Burada şanarəsi var, motorun hər bir şey qaydasındadır. 16, 30 ton. İnşallah çəkəyik hər yerdə. İnşallah keçiriklərlə tanış olmağa. Əla bir variantdır. Həm biznes, həm firması var, həm iki mərtəbə mansardı evdir. Dəyərindən qat-qat ucuz qiymətə satışa qoyulur. İnşallah. Gəl indi tanış oluruq. Girən kimi bax mühafizə kamerası qeyd edirik. İnterneti. Ev 200 kvadratdır. 200 kvadratdır. Beton, fundament, kəmər, o hər şeyə qaydasındadır. Bütün əşyalı satılır. Bütün əşyalar içində satılır. Firma 2 mərtəbəli ev. Əla bir var. Girən kimi gördünüz mü? Zirvədən yuxarı götürür. Gördünüz mü məhz abla? Əla bir variantdır. Mənim xoşum gəldi yəni bu evdə. Konkret ləzzətlərdir. Gəlin görək inşallah. Mətbəxdir. Mətbəx mebelinə baxa bilərsiniz. Bura mərmərdir. Granit deyirlər. Granit mərmərdir. Mətbəx mebeli göz tezə yığılır. Aboyları qaydasında, led işıqları qaydasında. Kombisi burada qaydasında, radiatorlar qaydasında. Bura da mərmərdir, fikir verirlər, pencərlərin bir arada mərmərdir. Qapılar xüsusi taxta qapılardır, yəni kitay qapıları deyil, bahalı qapılardır. İnşallah keçək növbəti Samsun'la tanış olar. Burada, hürmətli canavlar, burada gəl ziyan bura. Kombisi burada, kütümlütkası ayrı burada, bütün deməli motoru, nə budur, radiator qaydasında, nə bura götür, kafeli, metlağı, hər bir şey qaydasında hörmətli cənablar. Burada da belə burada da hamam tualeti var. 2 dənə bu sanzol var. Baxın, 2 dənə sanzol var. Bir orada var, bir də burada. Bu çox əla bir variant hörmətli cənablar. Qapıda taxtadır, fikir verə bilərsiniz. Keçək növbəti bir otaqla, zalla tanış olmaqla. Qeyd edib, bütün otaqlara demək olar kondisioner var, hamısı da qiymətə daxildir. Bu qiymətə, bu cür bağ evi, plus, biznes, töyləsi olan bir yer tapa bilməzsiniz. Kondisioner qalır, zala fikir verə bilərsiniz. Zal, əla bir təmirdədir. Yəni, şıqlarına fikir verə bilərsiniz, hər bir şeyə fikir verə bilərsiniz. Yəni, valla, nə deyim sizə, aboyuna fikir verin. Və yeri də ki, dikdir, qalın dik üstündən laqları, əla bir variantdir. Oturacaqları, masası, divanı, hər bir şey üstündə verir. Yerdən keç oradan götür, inşallah. Bir daha baxın zala, əla bir variantdir, örmətli zala. Təmiri, aboy zala, hər bir şeyin qaydasında. İndi zala tanış olduq, inşallah keçək növbəti bir otaqa tanış olar. Qapısı taxta, taxta qapısı var, əladır. Növbəti bir otağa keçirik, İva yataq otağıdır. Burada da kondisioner var, hər otaqda kondisioner var, hörmətli cənablar, hər otaqda kondisioner var. Burada panel radiatoru, mərmərdir, pencərə başlıqları, yəni fundament, kəmər hər bir şey qaydasında da. Yəni yayda bromiyyatı ləzzət edir, sərin olur. Kondisioner öz qaydasında yer fikirdir, dikdir, qalın dik vurulub, laqlanıb. Aboy hər şey qaydasında, emulsiya qaydasında. Bir dənə taq qoyulub, bir dənə balaca qravat qoyulub, kifayət qədərdir, iridir. Cəmi ev 200 kvadratdır qeyd elədiyim kimi. Deməli, 2 otaqla tanış olduq, bir də mətbəxdir. Növbəti yataq otağı ilə tanış olduq. Gəl bizə ya. Vav, əla bir variantdır. Burada da kondisioner var, hər otaqda kondisioner var da. Amma belə bir variant yox deyə. Yəni, 20 sotun içində belə bir variant tapın, mənə gətirin, görün. Baxın. Bu belə panoraması var, görürsünüz nə gözəl bir panoraması var, hər tərəfi açıqdır, hava tutan yerdir, bütün bu mebel qalır. Mən bilən Malaziya dəstidir bu, bu da qiymətin içində daxildir, verilir, hər şey buldur da. İnşallah çıxan mansar qatlar, baxın da hər şey taxtanı olub qiymətin olan vaxtıdır. Buna bax, taxtası da da, hər bir şey əla vəziyyətdə, hörmətli cənablar.
Ev deyirəmsə ev. Çıxırıq inşallah mansardı ilə hansı olur. Yəni tapışmalar da hər bir şey öz qaydasında. Vav vav vav. Əla və əla bir variant. Mansarda fikir verə bilərsiniz. Əla bir variant. Hörmətli cənablar, indi burada pusdu olan stolu bağlayıblar hamısını. Mansard əla bir səviyyədədir. Qeyd edeyim ki, Ziya gəl bura. Burada da hamam tualeti var. Mansardı da var, təmirli. Biraz zəhmət olmasa çək, hörmətli izləyicilərimiz baxsın. Baxın, kafeli metlağızdır, hər bir şey qaydasındadır. Bir də ki, burada barı var, barı. Bura su zat, hər bir şey çəkilir. Buranın bar kimi istifadə eləmək olar. Yəni, deşik yatıcaqlar burada. Bir taxtasına zadı da baxın, hər bir şey qaydasındadır. Bir dənə buradan balkonuna çıxaq. Hava da çox külü idi, bilmiyorum. Görə bir dənə... Ziya sən kes bir dənə, Ziya sən bir dənə kes. Süleyin. Duz gölünə, masazının duz gölünə panoraması var. Həyətə baxa bilərsiniz gelişliyində. Qabağına baxın. Qabağında ev durur. Elə bir yerdə yerləşir ki, hürmətli cənablar. Hər tərəfə açıq duz fikir verə bilərsiniz. Bir tərəfində sana, bir tərəfində masaz, bir tərəfində panı göstərir. Hündür bir yerdir. İnşallah şey həyətə Hörmətli cənablar, inşallah keçirik həyətlə tanış olacaq. Hardvalıdır, baxa bilərsiniz. Atmalarının zadını sıxaralığına. Bax. Üstündən polatlı, polun üstündən dik vırılıb, yeri betondur, fundamenti oradan görsənir, izi qalıb, filman dəkin izi qalıb, oradan görsənir, görsənir, beton oradandır. Yəni, əla bir vəziyyətləri. Bir də belə bir otar da var. Yaydan istifadə eləməyə tikirik. Əla bir variantdır. Bir dənə buranı da qeyd eləcək. Burada var, burada da lazımsız əşyaları yığmaq üçün qeyd olunur. Lazımsız əşyaları yığmaq üçün polkalar. Bax, burada moyka. Maşın yumruğa moykasına qədər. Tüm bu əşyaları burada nə görürsünüz? Nə bilim, dideli, sacı, nə bilim, o qədər burada əşya var, şişi, nə bilim. Polkalara fikir verir. Balaca samavar var, böyük samavar var, nə bilim. Polkalar səliqəlidir. Yəni, əla bir variantdır. Fermanın öz şotçikü də var, burada var ayrıca. Rubinlik zaten hər bir şey qaydasındadır. Keçək. Keçək növbəti bir şeylə tanış olmağa. Buranın ışığını Ziya söndürməliyik. Baxçası burada fikir verə bilərsiniz. Baxçasını almağa bir dənə baxçası var. Panoramaya baxa bilərsiniz. Əla bir panorama. Məsələn, təndir var. Amma təndir var. Valla, əla bir panorama. 2 mərtəbə ev, yay həyəti, nə bilək, burada təndir. Burada da belə bir şey evində, fermada it olur da həmişə bilənlər bilir. İnşallah keçək fermada. Bu həyətdə gəz bitmir də hörmətli cənablar. Gəlin görək, şəhər gedirik. Burada şam ağacları əkilir. Ləkanla düşürük həyətə. Burada da gözsüz yeri var. Burada da ağac əkmək olar. Burada biçinin ağac əkilir. Yenə kimsə də ağac əkə bilər. Bu yandırır. Hörmətli cənablar, firmanın, burada otaqlar var firmanın. Kim firmada işləyəcəksə, əlavə bu otaqlar var. Bunlar qeyd edilir. Bunlar ev sahibi, yəni kim istəsə, yəni firmada, firmanı işlədir. Burada kiməsə qalmağa ev də verə bilər. Yəni, bura indi ən rüzgarlı zadı, elə bir normal vəziyyətdədir. Burada da, hörmətli cənablar. Hörmətli cənablar, burada da hamam tualeti var. Ziya bir dənə onu çək. Bir dənə çək onu baxsınlar. Kafeli metlağı öz yerində. Burada da bir dənə otaq var.
Vallahi şimdi burada elə bir işçisi qalmaz da. Termada işçilən işçisi burada qalır. Kondisionerə baxın. Kondisionerə bax. Təzə bir kondisioneri var. Yəni termada işçilən işçisi burada qalacaq. İki zat hər bir şeyin qaydasındadır. Öz qaydasındadır. İndi əla yəni əla bir variant deməyəm. Bu da belə siz qalan soyucusu da var. Bu da bunun içində verilir. Bura qoyun fermasıdır. Nəm yəsi dediyinə görə burada əvvəl 100-150, nəm 200 dənə qoyun saxlayır dediyinə görə. Burada açıq yeri də var, hörmətli cənablar. Baxaq görəsiz. Belə bir açıq yeri var. Əla bir variantdır da, yəni. Variant deyim ki, sizə variant. Göz qoyunların, heyvanların yem qablarına görə. Həm ev alırsınız, həm də biznes. İstəsiniz bunu əlavə olaraq kirayə də verə bilərsiniz. İnşallah keçirik. Terma ilə qarşı olmaq. Gəl ziyar. O terma deyirəmsə termi. Terma 200 kvadratə yaxındır. Gəl ziyar bitmir. Gəl bura ziyar. Burada bax, bir dənə otaq var. Həm paltar dəyişmək edirlər, həm də ki, hamam tualeti var burada. Yəni, qalan adam üçün. Bu da əla bir variantdır. Burada baxın, belə bir variant. Bu, əla bir variantdır, hörmətli cənablar. Fermadırlar. Bir fermanın iki dənə çıxış var, hörmətli cənablar. Qeyd edeyim. Bax, burada hörmətli cənablar. Fermanın bir çıxışı var. Bax, fermanın çıxışı burdandır. İndi elə adam var ki, mal heyvanı otarmaq istəyirsən, ona atsın otarsın, açıqlıq nədir? Fikirlər, hər tərəf açıqlıqdır. Yəni, ümumiyyətlə, fermada belə bir şeyin olması yaxşıdır. Bu hissədən ibarət deyil. Buraya bir çüləyini durur, dardı qəyyanı. Burada da görsün ki, balaca buzovlu ilanı qoymaq üçün əlavə yerlər qulaşdırılıb. İndi başı çıxan bilir də. İndi biz də kən uşaqlıq da başını çıxır da. Gəl görəz ya. Ferma əla bir səviyyədədir. Su xəstəri zadı hamısı ev bilgəsinin dediyinə görə çəkilib. Burada ventilyatorla azadı var. Hər bir şeyi qiymətin içində daxildir. Gəl bura. Fermadan qutardıq. Burada yem anbarıdır, hörmətli cənablar. İki qədər vəzən yuxarı götür. Əla bir variantdır. Əla bir variantdır. Kəmərinə baxaq. Mümkün öyləsin kəmərinə bax. Hələ. Yuxarısını da bax kəmər, aşağısını da ziya. Böcək variantdır. Hörmətli cənablar. Baxın, burada da bir dənə açıq bir yer var. Fikir verə bilərsiniz. Görün, açıq bir yerdir. Valla, nə deyim sizə, bir 300 kvadrata yaxın tövlədir. Tikililər, nəm tövlə bir yerdə gedir. 200 kvadratda ev gedir. Qiyməti. Qardaş təcili satır, gedir Ukrayna, yəni öz dediyinə görə. Yəni ona görə təcili ucuz qiymətə qoyub ki, satılsın. İnşallah real alıcı olsa, zəng eləsin mənə, əmlak ofisinə yaxınlaşsın. İnşallah xeyirlisi olar.